Meydanov Əkrəm İldırım oğlu. Mən həcanlıyam ona görə ki, bu ağzımı çörəkdir. Bugünkü gündə qonşuda olan, böyrdə olan yeri yandırıb tərtəmiz kimi yavi maddə ilə. Xahiş edirəm, bugünkü gündə bunu da dirənir ki, həm yandırıram, həm əkirəm. Nəyə görə əhməlidir? Bu çörəkdir, ağzımızın ezgisidir. Nəyə görə əhməlidir? Xahiş edirəm prezidentdən, Mehriban xanımla, Azərbaycan prokurorundan, Daxil İşlər Nazirliyinə bu haqqında bir ölçü götürülsün. Xahiş edirəm bununla. Bu həvəliyi üçün buradan çıxmalısın. Nəyə görə çıxmalıyam? İşğaldan azad olunub, prezident ha vaxt sərəncam verirlər, köçürürlər, baş üstə, gedəcəyin, candan başına. Amma bugünkü gündə bunu yandırır. Mən buna nə qədər maddi maziyyə vurur. Şumaltı kübrəsi var. Hətta bələdiyyənin naloxunu da vermişəm. Naloxdan qaçmıram ki, dövlətin verdiyi qanundur, sərəncamdır, hamısına tabiq. Amma bürlər gedir, ay nə bərqar, hədə, nə qədər hədə olar. Payızından Respublika prokurorluğuna, Azərbaycan Daxil İşlər Nazirliyinə, Mehriban xanıma, prezidentimizə, Oğuz rayonunda bizim orada ərzələrimiz var. Keçən payızdan bu insan bizlə döyüşləşib, əl çəkmir. Nə istəyir bizdən? Bizim təhlükəsizliyimizi xahiş eləm, təmin edeyim. Nə haqqında bunu ölçü götürməlidir? Bu, əl çəkmir, gedir ayına qayıdır bəri. Bu, ağzımı çörəkdir. Bu, 15 gün müddətinə, 20 gün müddətinə, iyun ayının 10-una gedim, biçilməlidir. Bu günlərim, dirənir ki, buranı əkirəm. Nə sərancamını əkirəm, nə qeyni əkirəm. Xahiş eləm, onun ölçü götürürsün. Prezident, sənə başına dönüm. Cənab prezident, səndən xahiş eləyirəm artıq dərəcədə. Harada yatıb bilmirəm, bir türmen çıxdı. Onun adı ilə bizi dəfə-dəfə qorxuzurlar. Deyirlər ki, burdan çıxmalısınız, biz sizi yandıracaq, öldürəcək, nə qayıracaq, nə tər eləyəcək. Qonşu dövlətlərdən prezidentimiz müqavilə bağlayır, taxıl gətirdirir, çörək borluğu eləyir. Amma bu şərəfsiz, yandırır bunu. Niyə yandırmalıdır, nəyə görə yandırmalıdır? Xahiş eləyirəm sizdən, buna ölçü götürün. Bunun insafına nə olubdur? Bu cürə bu məhsul yandırır. İnsafsız və şərəfsizdir. Yandırır, körəyə yandırmaq elə bir kin faşistdir. Nimesdir o adam. Buna bax. Adam körəyə yandırmaq. Sən Allah buna baxına kişi. O tərəf bundan da güclüdür. Bunu təmiz yandırırlar. Bu təhqirlərə dözmək olmur valla. Xahiş eləm bu haqqında bizim gözəl dövlət başçımız var. Respublika prokuroru var. Cənab nazirimiz var. Xahiş eləm artıq dərəcədə bu insanların qabağını alsınlar. Bizi yaşamağa daha təm cana yığılmışıq, doymuşuq, gecə gündüz uşaq ağlaşır. Ki gəldilər, falan kəs gəldi, Xurşud Əliyev gəldi, Rauf Salamov gəldi. Bunlar vəzifəsindən sui-istifadə eləyib, bizi təhqir eləyirlər, bizi evdən çıxmağa qoymurlar. Biz cənab prezident, sizdən artıq dərəcədə xahiş eləyik, bizə köməkli eləyin. Bizə bu yolda bir yol göstərin, biz yaşayaq. Xahiş eləyəm artıq dərəcədə.